بسم الله الرحمن الرحيم. اللهم اجعل صيامي فيه صيام الصائمين، وقيامي فيه قيام القائمين، ونبهني فيه عن نومة الغافلين، وهب لي جرمي فيه يا إله العالمين، واعف عني يا عافيا عن المجرمين. İlahi, mənim orucumu oruç tutanların orucundan, namazımı gecə gündüz namaz qılanların namazından hesab et. Məni qəflət yuxusundan oyat. Bu ayda günahımı bağışla. Ey aləmlərin Rəbbi, məni əhv et. Ey günahkarları əhv edən Allah!